Qanunsuz olarak külli miqdarda narkotik saxlamaqda ittiham olunan meyxanaçı Mahir Qonşuyevin məhkəmə istintaqı başlayır. Sferas haber verir ki, Bakı Ağır Cinayetler Məhkəməsində hakim Səbuhi Hüseynovun sədrliyi ilə keçirilən iclasda prokuror ittihamı elan edəcək. Qeyd edək ki, meyxanaçı bu ilin iyununda həbs edilib. Ona qarşı Cinayet Məcəlləsinin 234.1-ci maddəsi olmadan külli miqdarda narkotik əldə etmə saxlama maddəsi ilə ittiham irəli sürülüb.